Quba Xınalıq yolunun 42 kilometrliyində Qudyal çayına gələn sel körpünü dağıdıb. Nəticədə bu istiqamətdə 6 yaşayış məntəqəsi ilə əlaqə kəsilib. Biz Xınalığa gedirdik, yolda saxladılar, dedilər ki, sel sular yuyub yolu, körpü dağılıb, qayıtın. Biz də qayıtdıq. Bakıdan gəlirik, Xınalıq kəndinə getmək istəyirdik, Xınalıq kəndini görmək istəyirdik. Təəssüf ki, körpü dağıldığına görə mümkün olmadı getmək, ona görə də biz burada biraz dayandıq. İndi isə qayıdırıq təzədən Quba şəhərini gəzməyə. Körpünün dağılmasının səbəbi əraziyə yağan aramsız leysan yağışları nəticəsində körpünün əsas dayağının altı yuyulması və körpünün uçulmasına səbəb olmuşdu. Digər əsas dayağın isə tamamilə qəzalı vəziyyətə düşmüşdü. Hal-hazırda Quba İsmi Xınalıq avtomobil yolunun 42 kilometrdən o yana nəqliyyat vasitələrinin hərəkəti üçün tam bağlıdır. Buna görə də bu yoldan istifadə edən sürücülərə tövsiyəm odur ki, müvəqqəti olaraq onlar alternativ Alpan Susay Xınalıq yolundan istifadə etsinlər. Ərazidə hal-hazırda çayın içərisində sel suların çox olduğu üçün həmin ərazidə tam bərpa işlərinin aparılmasına zamanəçilik törədir.